işğalçılar. İlham Əliyev müasir Azərbaycanın uğurlarını kölgə altına salan və 30 ildən artıq davam edən Qarabağ problemini həll etdi. Bu fikirləri Real Televiziyasına müsahibəsində Rusiya Dövlət Dumasının Beynəlxalq Əlaqələr Komitəsinin sədri Leonid Slutski bildirdi. Rusiyalı deputat qeyd etdi ki, İlham Əliyev bu problemi gələcək nəslə miras qoya bilməzdi. İlham Gidarovic и никто другой сделал современный Азербайджан топливно-независимым, энергетически независимым государством. İlham Əliyev müasir Azərbaycanı yanacaq, enerji baxımından müstəqil dövlət etdi. O həm keçmiş Sovet məkanında, həm də onun hüdudlarından kənarda Azərbaycan iqtisadiyyatını çiçəklənən, inkişaf edən milli iqtisadiyyatlardan biri etdi. İlham Əliyev artıq yeni tarixə daxil olmuş beynəlxalq tədbirlərin, Avropa Olimpiya Oyunları, Bakı Beynəlxalq Humanitar Forumunun və digər belə tədbirlərin təşəbbüskarı və koordinator kimi çıxış edib. И многое другое. Но всегда и все омрачал конфликт на Горном Карабахе. Ама bütün bunları Qarabağda olan konflikt kölgə altında qoyurdu. Həmişə və hər şeyi 30 ildən artıq davam edən bu situasiya ləkələyirdi. İlham Əliyev gözəl başa düşürdü ki, qan tökülməsinə səbəb olacaq bu münaqişəni, ondan sonra Azərbaycan hakimiyyətinə gələn nəslə miras qoya bilməz. O bu münaqişəni həll etməli idi və həmişə deyirdi ki, yaxın vaxtlarda Dağlıq Qarabağ münaqişəsi həll olunacaq və hazırda bu baş verdi. Разрешить и всегда говорил об этом Нагорно-Карабахский конфликт в самое ближайшее время. И сегодня это произошло. Rusiya Dövlət Dumasının komitə sədri 2-ci Qarabağ müharibəsinin tarix dərslərinə yazılacağını bildirərək əlavə etdi ki, Azərbaycan üçün, dünya Azərbaycanları üçün tarixi ədalət bərqərar oldu. Великого города для азербайджанской истории. Город, который подарил азербайджанскому народу десятки... Azərbaycan tarixində böyük əhəmiyyət olan şəhər Azərbaycan xalqına, Azərbaycan tarixinin yaddaşına həkk olunan bülbül kimi onlarla şöhrətli oğul bəxş edən şəhərin alınmasına heç kim inanmırdı. Əl çatmaz sayılan Şuşanın alınmasından sonra münaqişəni dayandırmaq və ordunu geri çəkmək lazım idi. Bunun üçün böyük şücayət, böyük güc və İlham Əliyevin malik olduğu şəxsi keyfiyyətlər tələb olunurdu. Pafosuz demək olar ki, Dağlıq Qarabağ münaqişəsinin necə dayandırılması və Azərbaycan üçün, dünya Azərbaycanlılar üçün tarixi ədalətin bərqərar olması kimi onun bu dahi qərarı xristomatiyalara, tarix dərsliklərinə yazılacaq. Həm də tək Azərbaycanda deyil. Mudre reşene, kotoraya voydet xristomatiya v ucebnike istoriyi i ne tolko v Azerbaycane. Rusiya-Azərbaycan münasibətlərini də şərh edən Leonid Slutski nəzərə çatdırdı ki, Rusiya-Azərbaycanla olan strateji və effektli tərəfdaşlıqdan fəxr etməlidir. İlham Əliyev для президента России и для каждого из нас стратегический партнер. İlham Əliyev Rusiya prezidenti və bizim hər birimiz üçün strateji tərəfdaş, böyük hörmətə sahib olan insandır və öz millətinin əsl prezidenti və əsl lideridir. Mən düşünürəm ki, biz Azərbaycanla olan strateji və effektli tərəfdaşlıqla fəxr etməliyik. Və əlbəttə ki, həm Qarabağ məsələsində, həm də bugünkü reallığı nəzərə alaraq, qarşımızda duran məsələlərin həllində, həm də Azərbaycan və Rusiyanın dünyadakı imicinə ləkə atan və deformasiya etmək istəyən oponentlərin çoxluq təşkil etdiyi zamanda bundan sonra da asan olmayacaq. Amma Azərbaycan bütün bunlara heç bir zaman əhəmiyyət verməyib. Azərbaycan İlham Əliyevin rəhbərliyi altında həmişə irəliyə doğru addımlayır. Ona görə də bir daha deyirəm, əziz İlham Əliyev, ad gününüz mübarək və bütün azərbaycanlılara sizin rəhbərliyiniz altında sağlamlıq, uğur və sevgi arzu edirəm. Двигался вперёд. Поэтому ещё раз, дорогой İlham Gidarovic, с днём рождения и всем азербайджанцам во главе с вами здоровья, удачи и любви. Rusiyalı deputat Real'a müsahibəsində həmçinin ölkələrimiz arasında ikitərəfli iqtisadi, siyasi və humanitar əlaqələrin uğurla inkişaf etdiyini də xüsusi qeyd etdi.